Əl elədim, dedim Rövnək müəllim salam. Deyirəm ki, bu oğlumuzun 2 milyon dolları ixtisadın maliyyə mənbəyini açıqlaya bilərsiniz, yoxsa yox. Rövnək belə başa düşmədi, dedi ki, nə deyirsən? Emin Hüseynov bugün keçirilən Davos İqtisadi Forumunda iştirak edən Rövnək Abdullayevə oğlunun 2 milyonluq saat istifadə etməsi barədə sual ünvanlayıb. Hüseynovun bildirdiyinə görə Rövnək Abdullayev ona verilən sualı cavabsız qoyub. Telefonu çıxartdım və baxıram Rövnək Abdullayev gəşəng bir maşında, limuzində arxada oturub belə əl elədim, dedim Rövnək müəllim salam. Deyirəm ki, bu oğlumuzun 2 milyon dolları ixtisadın maliyyə mənbəyini açıqlaya bilərsiniz, yoxsa yox. Rövnək belə başa düşmədi, dedi ki, nə deyirsən? Üşrənim belə aşağı sal, dedim Rövnək müəllim, mənəm, Emin Hüseynov, mənim sizə sualım var. Oğlumuza 2 milyon dollarlıq saat almışıq. Bu saat barədə artıq hər bir hamı yazıbdır. Bunun axırı nə oldu? Emin Hüseynov qeyd edib ki, əgər Rövnək Abdullayevin yerində olsaydı, istefa ərizəsini yazıb işdən ayrılardı. Və Rövnək Abdullayev belə dili tutuldu, belə pis utandı, inanırsınızmı? İndi canlı yayımdayım, xəcalət çəkdim də, mən bilmirəm, indi o özü alıbsa, gərək utanıb yerə gilsin, mən onun yerində olsaydım, ərizəmi yazıb çıxardım. Çünki o boyda suala cavab verə bilmədim. İndi sual verirəm ki, Rövnək Abdullayevə yenə də, bax, bu sosial medialar vasitəsilə İlham Əliyev, Rövnək Abdullayev və digər bizim hökumətin nümayəndələri, hansılar ki gəlmişdilər, qatılmışdılar bu tədbirə, nəyə görə, nəyə görə bugün siz bu cür durum yaratmışsınız? Nəyə görə, bax, gəlirsiniz burada, sual veririk də, jurnalistəm mən. Rövnək Abdullayev və mən çox, belə deyək, nəzakətli şəkildə dedim ki, hələ müəllim də dedim, salam mələkim, sizin bu oğlubuzun 2 milyon dolları ixtisadı ilə bağlı nə deyə bilərsiniz? Mənə belə baxdı, rəngi ağardı da Rövnək müəllim, yaxud bəydi və yaxud başqa nə deyək Rövnək bəyə və yaxud müəllimə. Nə isə getdi.